Salam. Ağdaş Regional Mədəniyyət İdarəsi. Ucarayın mərkəzləşdirilmiş kitabxana sisteminin 22 sayılı filial Qaracalıkçək kitabxanasının filial müdiri İsayibə Qızılgül. Mən bugün sizlərə onlayn vasitəsi ilə 2-ci Qarabağ müharibəsi haqqında qısa məlumat verəcəm. 2-ci Qarabağ müharibəsi, vətən müharibəsi, atəşkəsdən sonra müşahidə olunan ən gərgin və uzun müddətli döyüşdür. Beynəlxalq səviyyədə Azərbaycanın bir hissəsi kimi tanınan, lakin Ermənistan hökumətinin idarə etməsi altında yaradılan qondarma Dağlıq Qarabağ Respublikası ilə bağlı həll olunmamış münaqişənin son gərginləşməsidir. 27 sentyabr 2020-ci il səhər saatlarında Ermənistan Silahlı Qüvvələrinin geniş miqyaslı təxribat törədərək cəbhə boyu zonada yerləşən Azərbaycan ordusunun mövqeylərini və yaşayış məntəqələrini iri çaplı silahlar, mina atanlar və müxtəlif çaplı artilleriya qurğularından intensiv atəşə tutması nəticəsində Ermənistan ordusunun döyüş aktivliyinin qarşısını almaq, mülki əhalinin təhlükəsizliyini təmin etmək məqsədi ilə Azərbaycan ordusunun komandanlığı tərəfindən qoşunların bütün cəbhə boyu sürətli əks hücum əməliyyatı başlaması barədə qərar verilib. Qarşıdurmalar nəticəsində Ermənistanda hərbi vəziyyət və ümumi səfərbəylik, Azərbaycanda isə hərbi vəziyyət və komendant saati 28 sentyabrda qismən səfərbəylik elan edilmişdir. Qarşıdurmalar qısa müddətdə sürətlə alovlanmış və 2-ci Qarabağ müharibəsinə çevrilmişdir. Əfqanistan, Ukraynaya, Pakistan, Türkiyə və Şimali Kirp Türk Respublikası isə Azərbaycana dəstək olduqlarını bildirmişdir. 29 sentyabr tarixində BMT-nin Təhlükəsizlik Şurası Dağlıq Qarabağdakı vəziyyətlə əlaqədar təcili iclas keçirmişdir. Rusiyanın vasitəçiliyi ilə Beynəlxalq Qırmızı Xaç Komitəsi tərəfindən dəstəklənən Ermənistan həm də Azərbaycan tərəfindən qəbul edilən humanitar atəşkəs rəsmi olaraq 10 oktyabr tarixində qüvvəyə minsə də Ermənistan silahlı qüvvələrinin mülki vətəndaşları hədəfə alan terror aktları nəticəsində atəşkəs yenidən pozulmuş, yaralıların və məhbusların müdaviləsi dayandırılmışdır. Davam edən müharibə ərzində 4 oktyabr Cəbrayıl rayonu, 17 oktyabr Füzuli rayonu, 20 oktyabr Zəngilan rayonu, 25 oktyabr Qubadlı rayonu və 8 noyabr Şuşa şəhəri işğaldan azad edilmişdir. Moskvada imzalanan müqaviləyə əsasən noyabrın 10-u Dağlıq Qarabağ münaqişəsi zonasında atəşin və hərbi əməliyyatların tam dayandırılması 1 dekabrədək Ermənistan silahlı qüvvələrin Dağlıq Qarabağın ətrafında Ermənistan nəzdindəki Azərbaycan ərazilərindən çıxarılması və Naxçıvan Muxtar Respublikası ilə Azərbaycan qərb rayonlarını birləşdirən yeni nəqliyyat kommunikasiyalarının inşasının təmin edilməsi elan edilmişdir. 27 sentyabr 2020-ci il. Bu tarix xalqımızın yaddaşından, hər tariximizdən silinməyəcək.